Smile or İsmail Osmanlı 11 aprel 1902-ci ildə Nuxada Çasıb ailədə doğulub. Hökəmmət təhsili görməyib. 11 yaşından yetim qalan İsmail Şəki ipək fabrikində, tappaq xanada işləyib. 1920-ci ildə rayondakı fəhlə kəndli klubunun dram dərnəyinə üzv yazılıb. 1923-cü ildə Gəncəyə köçüb də 6 il buradakı həvəskarlar teatrında dəvət alır. 1929-cu ildə Bakıya gələrək Milli Dram Teatrına dəvət aləb məndə milli dram teatrının tərkibasına qəbul olunub. Nə həyatının sonuna qədər burada işləyib. İsmail Osmanlı dram və fətiyə janrında xarakterik obrazların dramatik piyeslərdə yumorlu sürətlərin həm də komediyalarda məsxərəli və satirik rolların ifaçısı olub. Əsas rolları bunlardır: Keçəl Aslan, Fon Haus, Şalyeko, Xanlar, İnsan və Vaqib. Səməd Vuruğun, Əmrah, Fəricado, Əbdürrəhim bəy Haqverdiyev və s. İsmail Osmanlı Azərbaycan filminin istehsal etdirici. Şəhrlilər Osmanlı daxili işlər naziri, bir məhəlləli iki oğlan Mahmud, o oğulun asım bu olsun Rəza bəy, əsil dost usta Şirəli və s. filmlərdə çəkilib. İsmail Osmanlı 23 iyun 1978-ci ildə vəfat edib. Məzarı Fəxri xiyabandadır.